Salam dostlar, necəsiz? İnşallah yaxşısınız, biz de şükür yaxşıyıq. Ət koymuşam, donatsızı indi yemək pişirəcəm. Düzdür, hələ konkret bilmirəm nə pişirəcəm, bu dəfə soğanla pişirəcəm. Toçun. Ama yox, nəysə normal yemək pişirmək üçün soğanla istifadə eləmək şərtdir. Aysel basinlə gəlib, sunkasını boşaltmadan getdi məktəbə. Əlim attım, boşaldan baxam ki, nə, hər şey şampun, köpük. Deməncə şampunun qapağını geçir, öpmüyür. Bütün şampun axıb içine. Bunlar neçəniz də hələ olub belə bir şey. Paketin içine de koymurlar. Normal nəfər gəldə atırlar, bağlanmır da ağzı. Bütün hər şey köpüktür. Daraq, nə bilim axı. Bu lastaları. Bunu da vermişdim. Bu əslində lazım deyir da şampun solaqlardır. Onu da çıxartmayıb sunkasından. Bu da bütün köpüktür. Kupaynikini yudum, onu astım. Elə bir həyatda gəldi bir. Belə əlimi vururam, belə nəsə qumlu kimi dəyir əlimə. Sunkanın içində yaxşı belə bir şey var. Ayrı götürmək olur. Onların orada suyu süzsün, burada dursun, maşın boşalma kimi. Əti ya iki böldüm, birazını belə kubik kubik doğradım. Qoyacağım marizinlikə, nə bilim, plov qarasına işlədərəm, yəni isə lazım olar. İşlədərəm, bu geçsin. Burada da soğan da vurdum, məcbur kotlet hazırlayacağım. Kartoşka, bir balca çörək, bir də 3-4 dişdə sarımsaq çəkdim içinə. Ki, bəlkə soğanın biraz iyisini, dadını ört bastır eləyər. Ona görə vurdum. Əslində pis olmur sarımsaqla kotlet. Ama sonra böyle adam mədəsini narahat edir. Yumurta yağını açmışdı. Pişirdim. Yanına yəqin ki, böyük ehtimal makaron hazırlayıram. Ona görə də indi eləmirəm. Çəkdəmlərim özümə. Gedim, içim. Təkəm, hələ ev əhli yarışmayıb. Getdim, biraz uzanam. İstirahat edeyim. Ayan gəldi baseyindən. Durdum qapını açmağa təfsu. Kremlənir. Ayan da baseynin suyu. Sonradan da çimsə bədəni quruyur. Bilmiyorum, qışda həmişə su donmasın deyə nəsə qatırlar, neynirlərsə bədəni adamı quruyur. Qazlar. Qaz. Bədəni quruyur, kremlənir. Gedir, gəlir bir də, gör, kömək eləmir bir də. İki cürə krem vermişəm sunkasına atıbdır. O birisi nə vurdu? O birisi daha çox yağlıdır. Onu sənə demişdim ki, bədənin sulu olanda vurmalısan. Quru olanda, hə, o çox yağlıdır. Mən təkrar gəldim kuxnaya.
Oy, 3 yumurta kırmışam. Biraz kesok atın. Deyəsən, nə pişirdiyimi demirəm. Bilincik istəyirəm, pişirəm biraz. Skuşonla almışam. Dedim, bilincik pişirim. Skuşonla önə gələ. Bilirəm ki, o skuşonla görəndə deyəcəklər ki, bilincik pişir. Mən də dedim, işimi qarantə alım. Bekarəm indi pişirim. Qatıq tökəcəm. Südüm yoxdur. Bu, o çünki çürümüş qatığımı istifadə edəcəm. Mən heç vaxt bilinçik kimi, heç nəyim reseptdə olmur. Yəni, bu bilinçikdə ki, heç bilinçik olmur da. Yəni, nə gəldi vururam, nə gəldi. Amma onu da deyim ki, qatığla, bir də suyla, süddən, yumuşaq süddən də yaxşı olur. O da bir püf nöqtə. Bu, biraz qatıq-qatıq idi. İndi biraz da su atacam. Yağ vurmuram. Bir dənə iç tavanın birincisinə belə safetka yağ batırıb azını yağlayıram və salam. Qatığın ancaq xəmiri yağ vuranda da o qədər yumuşaq olur ki, çevirmək olmur, qırılır. Yumuşaq bilinçiklər, biraz əllərim yanır bunları çevirəndə, çox o qədər həssasdır ki, yəni çevirəndə çətinliklə çevirirəm. Bunu da deyim ki, belənsə məsələn, mən şirinə üçün pişirəm də, bilinçik şirin eləyirəm, şirin bir şeylə də yeyilir. Amma duzda olan eləsəz, yəni duzda eləyirsinizsə, ət püküb üstünə qızarasınızsa, məncə qatıq vursaz belə çox az miqdarda vurası gələk. Südlə eləməyibiz, hə, onda məsləhətdir. Çünki onda belə də rezik mi olur mu deyim, bərk olur mu deyim. Südlə olanda biraz möhkəm olur bilinçik. Cırılma ehtimalı olmur. Amma belə, məsələn, skuşonu ilə, padliva ilə, şirin simetanla belə yeyiləcəksə, beləncə yaxşıdır qatıqla. Yum-yumuşaq olur. İncə sardınız mı? Şəx, bilinçiklərim də hazır. İlk dəqiqə evdə nə var? Qat qarışdır, olacaq şirniyyat. Bir nəfər yazmışdı ki, vloglarda çox vaxt təkdə olsan, yəni, yenə yazmamışdı, yəni, maraqla izləyirəm, amma çox vaxt, yəni, bu axırı vaxtlar həqiqətən təkəm, həm bir ay qonaqlı günlərdən sonra birdən-birə boşluğa düşüb kanal, bir də uşaqlar ya evdə olmurlar, baseyn, məktəb, neçə gündür də belə vaxtsız vlogu başlayıram, çox vaxtda həqiqətən də ya bir baseyndə, bir məktəbdə belə düşür. Çox vaxt özləri görürüm, fikir verirəm, qaçırlar kameradan. Ona görə uşaqlar çox vaxt olmur, sözüm ondadır, tək oluram. İnşallah mənə tək görməkdən yorulmazsınız. Kaktuslar da gəzir, hər gün bir yerdədirlər. Pəncərəni açmışam, deyə orada üşüməsin, deyə qoydum stonun üstünə. Ayol, sən niyə çəmsin isə? Onun əlindəkini ye, ondan sonra onu çəylə. Sonra hər yer skuşonla olacaq. Hər yeri şirə eləmə. Bir-bir ye sonra. Birdən doydun, istəmədin ta.
İşləmirəm. Onu gördü ki, qutar ondan sonra. Hələ sən alta gör, neçədən əsən yığmışsan, hamısını pişirəsən. Qəmin biraz qəmin bir dənə qoyacam. Orada bir yaşı olacam, o pişirin götürdüm. Sonra çox gələcək, aşırı yıbdır olmaz. Olmaz, yox ki. İndi onlar yiyib şu, sonra öbürsləri eləm hələ. Zahimi çizsi istəyirəm sizə bir dənə kanal haqqında deyəm. Fatimənin yeməkləri də yazanda çıxıb, bir də əvvəllər adı, kanalın adı İlyasovaya Kohnaya. Baxın, belə bir kanaldır. Fatimənin yeməkləri də yazanda çıxır, zoom eləmir. Ekran şəkilini buralara bir yerə qoyaram. Linki də, video linkini də qoyacam yorumlara. Biz axı öz qızlarımızı tək qoymuruq axı. Yəqin ki, bu kanal Azərbaycan dilində qoydu adını. No, nə qədər olmuyor, bu adından ucu tanınmışdı deyə. Mən belə başa düşürəm ki, ona görə qayıtdı təzdən öz əvvəlki köhnə tanınmış öz adına. Bilmirəm, inşallah rus hərfləri ilə yazıb taparsınız. Dediyim ki, Fatimənin yeməkləri də yazanda çıxır, yoxladım özüm. Siz də bilirəm ki, edənlər gedibdir, o dəstək olanlar olubdur, çox sağ olun. Olmayanlar da, yeni gələnlər də, yenə heç bir bacımızı tək qoymuruq YouTube-da, hamıya dəstək oluruq, hamı irəli aparırıq, yadımızdan çıxmasın. Ancaq bir-birimizə dəstək olmalıyıq, möhkəm olmalıyıq, bir olmalıyıq. Yadımızdan çıxartmayaq və irəli gedirik. İnşallah da hamı öz ürəyi istədiyi yerlərə gedər çıxar. Allah utandırmasın, Allah peşman eləməsin heç birimizi. Çox sağ olun, əvvəldən təşəkkür edirəm. Bu kanalda həqiqətən də çox qəşək, çox maraqlı reseptlər var. Baxın, indi linki qoyduğum video belə çox gözəldir. Mütləq izləyin, abunə olun, bəyənin. Tez-tez də ziyarət edən kanalı, yeni-yeni reseptlərə baxın. Bilirəm, bizim, mən fikir verirəm də, yəni biz günlük vlog paylaşsaq belə, bizim günlük vlogumuzun içində belə yemək, bişir, düşürü xoşdurursunuz izləməyi. Məncə belə yemək kanallarında izləyin. Onlara da faydamız olsun, özümüzə də bir faydamız olsun. Yeni, hər gün, hər gün pişirəşir üçün nə pişirək, nə pişirək, nə pişirək tapırıq. Hərdən yenilik olur, oralardan bir şeylər görüb. Adam düz deyir, görürsən, deyirsən, pişirərəm. Sonra yaddan çıxır, deyirsən, ayağım, mən nə pişirəcəkdim. Yadından da çıxır ki, nəyə baxmışsan, sonra bir də təzədən neçə gündən sonra, sonra qarşıma çıxanda bir də yadıma düşür. Nəyəsə ki, siz də baxın, yararlanın. Axşam-axşam tələm tələsik. Nə pişirirəm? Tort pişirirəm. Tort demək olar da, hə, bir. Qonşumuz deyib gəlin bizə. Saat 7-yə qalır, deyəsin 8-in yarısı deyiblər. Səhv eləmirəmsə, 7-20 dəqiqə qalır. Mən də dedim, əlimdə bir şey aparım. Evdə də, yəni torta aid bayaq bir linçik pişirirdim axı. Dedim, skuşonlu var. O skuşonlu demək olar ki, yarısından çoxu yeyilmişdi. Bir balcı dibində qalırdı. Bir az yağ, skuşonu üzrə yağ atdım bir az. Gördüm, azdır. Həm skuşonla, həm kremtə, bir də maqazinə getdi, nə ilə. Bir də bu var idi. Bunu mən bilirəm ki, yəni bu tək öz südlə çalırsan krem olur da. Mən də südüm yox idi. Bunlar necə edeyim, nə tə edeyim. İnanırsınız ki, heç bilmirdim ki, yəni necə çıxacaq. Yağ çaldım bir az, sonra skuşonu tökdüm, bir az çaldım. Skuşonun qabında isti suda yaxaladım. Həm südü də çıxdı suyuna. Neynədim? Onu da götdüm bir balca, tökdüm bura. Tökdüm buna. Çaldım, dayanmadım. Yüzü duruydu axı krem. Bunu tökdüm. Bir də yenə əlavə, yenə isti su tökdüm qaba. Qarışdırdım, bir balca da soğuk süt. Dedim, çox qaynar olub, belə pişirib, yağı da tam əridi beləməsin. İnanırsınız ki, çalındı, çalındı, necə gözəl, super bir krem oldu. Yəni, belə bir şey olacağını heç təsəffür belə eləmirdim.
Kremin dadına da baxdım. Çox xoşuma gəldi kremin dadı. Belə baxanda o hazır həmən paçkanın paçka kreminin dadı gəlirdi. Skuşonun oyuna yağ kremi dadmırdı. Çox qəşəngdi. Bundan sonrasını seçə bilmədim. Vaxtım olmadı. Yarıda qaldı. Sadəcə biskvitin üstünə kremi sürtdüm. Elə də saxladım. Belə bugünlük de bizden bu kadar olsun. İnşallah severek ve beğenir izlediğiniz bir vlog olar. Sağ olun, helalik, sər. İnşallah görüşürüz.